Bugün Dəniz Molun qarşısındayıq. İnsanlara sual verib Emolla 10 manat qazandırmağa çalışacağıq. Amma 10 manatdan çox da ola bilər. Çünki hər şey ola bilər. Əlimiz açıqdır. Getdik. 10 manat qazanmaq istəyirsiniz Emolla? İşe tələsirəm. İşe tələsirsiniz. İşiniz zaman da olsun. Salam xanımlar. Bir dəqiqə olar sizə. Sizə suallar vermək olar. Hamının kompleksi var. Heç kim çəkilmək istəmir. Çəkirəm, çəkməyə gəlirəm. Olmaz, sual verəcəm, 10 manat verəcəm. Olar mı sizə bir iki sual verək sizə? Yox, sağ olun. Çox səliqəli girdi. Yox, sağ olasın bir kəlmə. İnsanı daha yaxşı necə qırmaq olar? Sizə bir suallar verək qazanmaq. Emonunuz var, sizdə var qardaş. Suallarımız 3 kateqoriya bölünür qardaş. 1 manatlıq suallardır, 3 manat 50 qəpiklik, bir də sonunda 10 manatlıq suallar. Mən bunları sizə verəcəm, cavabınıza uyğun olaraq pul qazanacaqsınız. Telefona baxmadan Emon hesabınızda nə qədər pul olduğunu deyə bilərsiniz? Hal-hazırda yoxdur, sıfırdır. Sıfırdır? Bəli. 70 qəpiyə olmalı. 32 qəpiyi var. Sıfır. Qardaşda da sıfırdır. Fiyatım düz deyir də. 10 manatlıq limon almışsınız. Sizə 3% keşbek qayıdır. Keşbek məbləği nə qədərdir? Keşbek gözünə deyə bilmirəm, normal. 8 manat. 8? Faizləm, riyaziyyatım biraz pis deyil. Biraz riyaziyyatımda problem var. Yaxşıdır, niyə ki? 15-20 qəpi olmalıydı. 1 manat 50 qəpi. 30 qəpi. 30 qəpi. Qardaşın riyaziyyatı çox yaxşıdır, maşallah. 30 qəpi. 30 qəpi. Aha. 3 qəpi. Əsas o kəlmə çıxdı. Ağızdan 30 qəpi çıxdı. 1 manatın üzərində nə əks olunub? Kamman. Onun qardaşı. Sağ ol. Yox. Yox. Gitar. Gitara? Gitara. Tar. 5 manatlıq nominalın üzərində nə əks olunub? Çətin sual oldu. Kitab. Avro neçə ölkənin rəsmi valyutasıdır? 19 oldu. Qardaş düz tapdı. Təbrik edirəm. Azərbaycan manatından başqa istənilən 3 dünya valyutasının adını çəkə bilərsiniz. Lirə, dollar. Bir də nə? Rubl. Rubl. Lirə, rubl, dollar. Lirə. Hamıdan yəsə ondan başlayır. Rubl, avro. Keçək o mantıq suallara. Keçək. Emonda köçürmək üçün limit nə qədərdir? Ümumiyyətlə görəsən, varmı belə limit? Mən bildiyim qədər yoxdur. Limit yoxdur. Doğrudan da Emonda köçürmədə limit yoxdur. Və ümumilikdə nə qədər qazandınız? Suallarımız hələ davam edir. Qardaş sıxışdırırıq. Bəli, nə qədər eləyir? 17 manat, bəli. 6 manat 50 qəpik xanım qazandı bizdən. Hazırdır. Sizə link gələcək, o linkə daxil olub Emonu yükləyirsiniz. Bizim göndərdiyimiz məbləği Emon hesabınızda əldə eləyirsiniz. Köçürdük. Göndərdiyi qardaşa xeyirli olsun, xeyirli yerə xərcləyəsiniz. Milli ön Emon. Emon, milli ön Emon. Bir hərəkətdən endirdik. Çox sağ ol, suallara cavab verdiyinə görə. Aha. Xeyirli yerə xərcləyəsən. Plus. Bonus olaraq qardaş da bizdən limon qazandı. Pul, limon, yəni nə edirik qardaş? Biz paylayırıq. Pul, limon, aləmin.